Salam. 5.5 başlığından devam edirik. Çoxalinin qruplara ayrılması dərsi. Demək, tərifi verən əvvəlcə bu da çoxalinin qruplara ayrılmasını. Çoxalinin iki və daha çox çoxalinin hansı şəklinin göstərilməsi onun qruplara ayrılmasıdır. Məsələn, tutaq ki, bir A çoxalisinə baxalım. X kvadratı çıxaq 9. Bunun biz hansı iki çoxalinin birbirinə vursaq, X kvadratı 9 olar. Təbii ki, A kvadratı çıxaq, B kvadratı üstü sizə məlumdur. Bu A müsbə, A müsbə deməkdir. Yəni, x minus 3 çoxalisini x plus 3 çoxalisinə vursaq, biz x kvadratını 9 edəyir. Başqa üsul, biz x kvadratını 9 çoxalisini 2 çoxalisinin hasıl şəklində göstərək. Və çoxalilər var ki, onu 2 və daha çox çoxalisinin hasıl şəklində göstərmək mümkündür. Belə çoxalilərə bu hallar adlanır çoxalinin qruplara ayrılması. Çoxalinin qruplara ayrılmasının bir neçə üsulu var. Birinci üsul, ortaq vurğu mötərizə xaricdən çıxarma üsulu. Ortak vurğu mötərizə xaricdən çıxarma üsulu. Bunun üçün nümunələrlə gedən nümunə 1. 15 A kubu B kvadratı. Üstə gələ 21 A kvadrat B üstü 4. Çıxaq. 30 A üstü 4 B üstündə 5. Təbii ki, birinci əmsallardan ortak vurğu çıxardan. Bunun üçün əmsalların əbəlini bunu tapmaq lazımdır. 15, 21, 30'a bölünən ən böyük ədəd 3'dür. Ortak hərflər A'lardır. Üstü ən küçük olanı çıxartmaq lazımdır. A kvadratın. Və ortak hərflər başqa B'lərdir. B'lərdən də üstü ən küçük olan B kvadratını çıxartmaq lazımdır. Təbii ki, 3 A kvadrat B kvadratına hər bir həddi bölməliyik. O zaman geriyə qalan yeni çoxhədli mötərizənin içərisində yazılacaq. 5 A plus 7 B kvadratı minus 10 A kvadratı B kubu. Nümunə 2. X kvadratı vuraq 3 z minus 7. Üstə gələk. 9 vuraq 7 minus 3 z. Çoxalisinin qruplarını ayırın. Bilirsiniz ki, A minus B nəyə bərabərdir? Mənfi B minus A'ya bərabər. O zaman ikinci həddə 3 z minus 7'ni saxlayalım. İkinci mötərizdə 7 minus 3 z'nin yerinə 7 minus 3 z'nin yerinə yaza bilərəm. Mənfi 3 z minus 7 yaza bilərəm. O mənfini də 9'un əvvəlini atsam, mənfi 9, 3 set minus 7. İndi isə ortak vurğu mötərizə xaricdən çıxardaq. Ortak vurğu 3 set minus 7. Bizi görürsünüz, bura. Yeni mötərizə içərisində geriyə qalan hədləri yazacaq. X kvadrat minus 9. Diqqətlə baxsanız, x kvadrat minus 9 da vurğulara ayrılandır. X kvadratı çıxar 9 yazdım. X'in kvadratı çıxar 3'ün kvadratı. Yəni 3 set minus 7. Bura x minus 3, x plus 3. Vurğulara ayırmanın köməyi ilə bəzən ifadələrin qiymətlərini tapırlar. Nümunə 3-ə baxaq. X minus Y 5-ə bərabərdir. X sıra Y isə 2-yə bərabərdir. Soruşur. X-ü 4, Y-in kubu. Çıxar X-in kubu, Y-üsü 4-ü tapın. Ortak hərflərdən üstü kiçik olanları çıxardan. X-in kubu və Y-in kubunu çıxarsan, mötərizədə X minus Y qalır. Qüvvətin xassəsinə görə X-in kubu, Y-in kubunu X, Y-in mötərizə kubu kimi yaza bilərik. Bura X minus Y. X, Y bizdə 2 verib. X minus Y-də 5 verib de. Yerine yazsam 8 lira 5'ten canımız ne diyecek? 40 edecek. Geçek ikinci üsulu gruplaştırma üsulu. Gruplaştırma üsulunda biraz dikkatli olmak lazımdır. Çünkü ele iki hədli veya da ki ele üç üç gruplaştırmak lazımdır ki yeni alınacak mötərizlerin içleri yani yeni alınacak mötərizlerde daxildeki çox hədlər eyni olsun. Məsələn birinci nümunədən başlayalım. M üstü 4. Üstüne gelen N üstü 4. Çıxaq. M kubu çıxaq, M kubu. Məqsədimiz elə cüt-cüt qruplaşdıraq ki, alınacaq yeni mötərizələrdə mötərizə daxilindəki çoxadlar eyni olsun. Məsələn, M üstü 4 ilə M kubu mötərizə xaricdən çıxardım. N üstü 4 ilə M kubu mötərizə xaricdən çıxardım. M üstü 4 ilə M kubundan M'i çıxarsam, M'in kubu çıxaq, M'in kubu alınacaqdır. N üstü 4 minus nm kubundan da müsbət n'i çıxarsam alır, n'in kubu çıxaq m'in kubu. Diqqətlə baxsaq, sanki mötərizənin içləri eynidir. Amma yenə də biz a minus b bərabər mənfi b minus a eynindən istifadə etsək, ikinci mötərizədə m kubu çıxaq m kubu yazıb ortaya da çıxmatacağım. Minus m bıraq, m kubu çıxaq m kubu. İndi ortaq vurğu mötərizə xaricdən çıxardım. M'in kubu çıxaq, n'in kubunu çıxarsam nə qalır? M minus m. Təbii ki, bu da vurğularına ayrılandı birinci vurğu. O da yazıram M minus N. M'in kvadratı plus M'in plus N'in kvadratı. Bırak M minus N.
Bu da neydir? M yükseğine M yükseğine vurandı. M yükseğinin kvadratı bırak. M'in kvadratı plus M'in plus N'in kvadratı nedir? Geçelim ikinci misalımıza. Numune 2. 3x kvadratı y çıkart 4xy kvadratı minus 20y plus 15x'i buruklarına ayırmak lazım. Gelin birinciyle birinci hedle akıncı hedle ikinci hedle üçüncü hedle gruplaştıralım. Demek ki 3x kvadratı y plus 15x birimi ötesi yazacağım. Plus menfi 4xy kvadratı menfi 20y'i de birimi ötesi. Birinci möterzenin içerisinde ortak hedleri möterze kartını çıkarsam 3x'i de çıkartmalıyım. Alınır xy plus 5. Evet. İkincinden ise bakın ikinci möterzenin hem menfi biri möterze kartını çıkaracağım hem edetlerden 4'ü hem de değişenlerden y'i. Yani başka türlü menfi 4 y'i möterze kartını çıkarttım. Menfiye çıkardım, möterze kartını çıkardım. Dikkatli olun, möterze dahilindeki işaretler değişecektir. Eksine alınır xy plus 5. Hamısını menfi 4 ile böldüm. Şimdi de x, y, plus 5'i möterize karşısına çıkardıram. Bak möterize şeklinde çıkarttım. Vurak yazıp yeni möterize açacağım. Ve geriye kalan hedleri yeni möterizenin içerisinde yazacağım. Nöbeti misalımıza bakalım. Nimune 3 gruplaştırma üsulüne bağlı. X minus y beraberdir 5. X plus z beraberdir 7. Soruşur x, y minus x, x, y minus y, z. Plus x, z minus y'in kvadratı ifadesinin kıymetini tap. Demek birinci ve ikinci gruplaştıralım. Yok burada onda nöbet gruplaşma olmayacak. Birinci ile üçüncü elde, ikinci elden dördüncü elde gruplaştıralım. Birinci ve üçüncü elde x, y plus x, z yazarım. Size gerek ikinci ve dördüncü elde menfi y, z, menfi y'in kvadratı yazalım. Birinci möterzeden ise x'i möterze karşısına çıkardım. Y plus z. İkinci möterzeden ise menfi y'i möterze karşısına çıkardım. Menfi y'i çıkarttım z. Menfi çıkan z plus y. İşarede değiştireceksin. Dikkatle bak size her iki möterzede aynı ifadelerdi. Onları möterze karşısına çıkardım. Y plus z'i çıkarttım. Yeni möterze açacağım. Geriye kalan hedleri yeni möterzeden içerisine yazacağım. X minus y. Demek x minus y'in cevabı bize 5 verir ama y plus z'in cevabı yok. Bunun için neyin yeğin? Gelin bunları x minus y beraberdir 5 bir de x plus z beraberdir 7 de bunları demek taraf tarafa çıkalım. Yukarıdan aşağıya çıkalım. X minus y çıkana dikkatli olun. Minus x minus z. İşaretler ikisine değişir. Yukarıdan aşağıya çıkan beraberdir 5 çıkart 7. Bunlar ıslah olunur. Menfi y, menfi z beraber menfi 2. Her taraf menfiye bölsem y plus z neye beraber? Müsbet 2. Demek bunun da cevabı müsbet 2'ymiş. 5'te 2'ye oranacağımız ne diyecektir? 10 diyecektir. Geçek üçüncü sunumuz. Üçüncü sunumuz A kvadrat çıkart B kvadrat düsturun tətbiqi ile grupları ayırma adlanmışlar. Çok yaxşı düsturdu ki bu. Bir çox grupları ayırmada istifadə olunur. Məsələn, nümunə 1. A üst 4, B üst 12 çıxaq. 25x kvadratı y üstü 8. A üst 4 b üstü 12 kuvvetin hassasına göre a kvadratı b üstü 6'nın kvadratı yazabilirim. 25x kvadratı y üstü 8 de 5x y üstü 4 yazabilirim. O zaman grupları ararsam a kvadrat b üstü 6 çıkar 5y üstü 4. A kvadrat b üstü 6 üstte gelen 5x y üstü 4. Nümune 2. X plus 4 y'nin mötercide kvadratı çıkar. 4x minus y'nin mötercide kvadratı. Yine a kvadrat çıkart b kvadrat üstünü tətbiq edəcək. Bu a'dır. Bu da b'dir. A çıkart b. Yani x plus 4 y'nin çıkanda b'nin dikkatli olarak minus 4x plus y. Bir de a plus b. A'nı yazdıram. Toplayıram b ile. Yani 4x minus y'nin. İşaretle değişmiyor. Birinci mötercden geriye ne kalır? 5y minus 3x kalır. Bırak ikinci mötercden geriye ise 5x plus 3y kalır. Gruplarına ayırdık. Nöbeti dördüncü sunumuz. Dördüncü sunumuz a kvadratı plus 2ab plus b kvadratı. Yani a plus b'nin kvadratı düsturunu tətbiq etmeli. Hatta a kvadratı minus 2ab plus b kvadratı beraberdir a minus b'nin kvadratı düsturunu tətbiq etmeli. Nümune 1. Y üstü 6 plus 10 y'in kubu plus 25.
Diqqətlə baxsaq, bu y-6 yazıram, y kubunun kvadratı. Plus 2 vurak, y-1 kubu vurak 5, 10 y kubun parçası. Plus 25 yazıram, 5'in kvadratı. Diqqətlə baxsaq, bu da y kubu plus 5'in mötərizə kvadratı. Bunu da biz y kubu plus 5 vurak y kubu plus 5 kimi yaza bilərik. İki eyni vurukdan ibarət. Növbəti nümunə ki, daha maraqlı və tez-tez istifadə olunur. X-in kvadratı çıxaq 14 x minus y-in kvadratı. Plus 49. Bir çox uşaqları götürürlər x kvadratı minus y kvadratını qruplaşdırır. Bir de bundan da mənfi 14 x'ını 49'u qruplaşdırır ve heç bir nəticəyə gəlmir. Aslında burada biz ne eləməliyik? Burada biz demek x'in kvadratın mənfi 14 x'i ve 49'u bir qruplaşdırmalıyız. X'in kvadratı minus 14 x plus 49'u bir gruplaştırdık. Minus y'in kvadratı. Demek ne anlayacak o zaman? İlk mötərizə x minus 7'nin mötərizə kvadratı çıxar y'in kvadratı. İndi isə gəldi a kvadratı çıxar b kvadratı üstündən məşhur qrupları ayırma üsulu. X minus 7 minus y, x minus 7 plus y. Çalışın her mötərizə sərbəst ədədlər en sonda yazılsın. X minus y minus 7, x minus y minus 7 yaza bilərik. Keçdik növbəti üsulumuz adlanır. 5-ci üsulumuz adlanır a kvadratı plus b kvadrat düsturunu tətbiq edə bilirsiniz ki, bunun iki dənə düsturu var. Bu a kvadrat b kvadratın, ama biz qrupları ayırmada məhz ortada çıxma olandan istifadə edəcəyik. Nümunə bir çox qəşəng düsturlu çətin misallarda tətbiq olunur. 64x4 + 81-i qruplarına ayırır. Bir çox uşaqlar səhvən 64x4 - 81 düsturuna tətbiq etməzlər. Yəni a kvadrat çıxma b kvadratını tətbiq etməzlər. 8x kvadrat çıxma 9. 8x kvadratı 9. Təbii ki, diqqət eləsələr ortada toplama yazılıb. O zaman biz 64-ü 8x kvadratının kvadratı, 81 də 9-un kvadratı yazıb. Və bu bizə A'dır, bu da bizə nədir? B'dir. O zaman A plus B'nin mötərizə kvadratı minus 2 AB. Baxın, gördüyünüz düsturu tətbiq edirəm. Gördüyünüz düsturu tətbiq edirəm. Ne alınır o zaman? 2 AB. O da beraber 8x kvadrat plus 9'un mötərizə kvadratı minus 2'nin 8'e 8 9'a 72 72'nin 2'ye 144 x'in kvadratı. Dikkatle baksanız a kvadrat çıkart b kvadrat üstüne geldi yardık. A minus b a plus b. O zaman 8x kvadrat plus 9'un mötərizə kvadratı çıxar. 144x kvadratını yazıram, 12x'in mötərizə kvadratı. A minus b plus b düsturunu tətbiq edirəm. 8x kvadrat plus 9 minus 12x. 8x kvadratı plus 9 üstüne gelə 12x. Her mötərizədə sərbəst ədəd en sonda yazaq. 8x kvadrat çıxar 12x plus 9. 8x kvadrat plus 12x plus 9 yazar bilir. Növbəti misalımıza baxaq yenə bu mövzu ilə bağlı. Nümunə 2. Qəşəng misaldır bu da. Z üssü 404-ü vuruqlarına ayır. Yenə bəzi uşaq Z kvadrat çıxar 2, Z kvadrat 2 yazırlar, ama təbii ki səhvdir. Z 4-ü yazıram Z kvadratının kvadratı, 4 də yazıram 2-nin kvadratı və A kvadratı plus B kvadratının vuruqları ayırmaq üçün lazım olan məhz birinci düsturunu tətbiq edirəm. Ortada çıxma olan bu A'dır, bu da B'dir. Başqa üsulla A plus B'nin mötərizədən kvadratı minus 2 AB. Z kvadratı plus 2'nin mötərizə kvadratı çıxaq 4 Z'nin kvadratı. Yeri gəlmişim, bu üsulda həmişə sonuncu hissə A kvadratı çıxaq B kvadratına gəlir. Z kvadratı plus 2'nin mötərizə kvadratı minus 4 Z'nin kvadratını yazdım. 2 Z'nin mötərizə kvadratı. A minus B plus B'nin tətbiq edirəm. Z kvadratı plus 2 minus 2 Z. Z kvadratı plus 2 üstə gəlir 2 Z. O zaman bunu da yazıram. Z kvadratı minus 2z plus 2 serbest ettiler en sonunda. Z kvadratı plus 2 plus 2z. Növbəti 6. sula keçelim. 6. su a kubu plus
B kvadratının tətbiqi ilədir. Nədir o? A plus B birinci düstur olan tətbiq edirəm. A'nın kvadratı müsavi A, B plus B'nin kvadratı. Eyni qayda çıxmazsa burada da çıxma olur, amma burada toplam. Məsələn, nümunə 1. M üstü 6 plus 125'i vuruqlarına ayırır. M üstü 6 yazıram M kvadratının kubu. 125 de yazıram 5'in kubu. Bu A'dır. Bu da B'dir. A plus B yani M kvadratı plus 5. A'nın kvadratı minus AB plus B'nin kvadratı. Başka bir şekilde M kvadratı plus 5. M üstü 4. Çıxaq 5M kvadratı plus 25. Nümunə 2. X'in kubu çıxaq 64 Y 15. X'in kubunun belə yazdım. 64 Y 15'in hansı ifadənin kubudur? Hansı bir hədinin kubudur? 4 Y üstü 5'in kubudur. Bir hədinin kuvvetin xassəsini sifat edin. A'mız x'tir, b'miz de 4 y üssü 5'tir. A minus b, yani x minus 4 y üssü 5. A'nın kvadratı plus a b plus b'nin kvadratı. O da beraberdir. X minus 4 y üssü 5. X'in kvadratı plus 4 x y üssü 5 plus 16 y üssünde ne? Ve 7. sula bakalım. 7. sual. 7. sual verilen çox ədədli müəyyən bir ifadəni əlavə edib çıxmaqla vuruqlara ayırma adlanır. Çox maraqlı suallardan biridir. A üst 4 plus nümunə 1 5 A kvadrat plus 9 vuruqlarına ayırın. Kaşki burada 5 A kvadratı yox 6 A kvadratı olaydı. O zaman biz bunu A kvadrat plus 3'ün mötərizə kvadratı yaza bilərdik. O zaman gəlin o 5'i 6 eləməyə çalışaq. Bunun için bu gördüğünüz ifadəyi A kvadratını əlavə edib çıxalım. A üst 4 plus 5 A kvadratı plus 9 A kvadratı əlavə edim A kvadratı çıxdım. Təbii ki, bunlar islah geçsə yenə əvvəlki ifadə alınır və ziddiyyət yaranmaz. İlk dörtlüyə diqqət eləsəz, A üst 4 plus 5 A kvadratı müsbət A kvadratın 6 A kvadratı yazıram. Plus nə? 9. Bunu bir mötərizəyə alıram. Çıxaq sondakı A kvadratı. A üst 4 plus 6 A kvadratı 9'u da yazaq müqtədər matrisinə görə A kvadratı üçün kvadratı. Minus A kvadratı. Diqqət edəsəz, bir çox misalların vurguları ayrılması sonuncu A kvadratı çıxaq B kvadrat üstündən gəlir. A kvadratı plus 3 çıxaq A, A kvadratı plus 3 üstə gələ A. Təbii ki, sərbəst ədlərdə ən sonda yazmaq şərti ilə hər vuruqda. Nümunə 2-yə baxalım. Nümunə 2. A üst 4 plus A kvadratı plus 1 vuruqlarına ayrılır. Burada 2 olsun ne gözle alırlardı? Çünkü onda A kvadrat plus 1'in mötərizə kvadratı anlardı. Tabii ki elə de değil. O zaman gelme oradaki A kvadratını 2 A kvadratını yazmaya çalışır. Bunun için yine ifadeye A kvadratını əlavə edib A kvadratını çıxalım. İlk dörtlüyə diqqət eləsək A üst 4 plus A kvadratı A kvadratı 2 A kvadratı plus 1. Mötərizə alıram bunu çıxaq A kvadratı. A üst 4 plus 2 A kvadratı plus 1. A kvadrat plus 1'in mötərizdən kvadratı. Çıxaq A kvadrat. Bu da A müsbət A plus B düsturudur. A kvadratı 1 çıxaq A. A kvadratı plus 1 üstə gəlir A. Sonda da hər bir həddə sərbəst həddə ən sonda yazmaq lazımdır. Bu da vuruqlara ayrılmış oldu. Sonuncu üsulumuz 8-ci üsuldur. 8-ci üsulda verilən çoxaldakı müəyyən bir həddi 2 həddə parçalamaqla. Məsələn, x kvadratı minus 7 x y plus 12 y'in kvadratı. Burada biz mənfi 7 x y'yi esasen ortadaki iki hədde parçalır. Mənfi 7 x y'yi iki hədde parçalayalım. Bunun için bize V teoremi kömək eləməlidir. Cəmi müsbət 7 hasılı 12 olan hədlər 3 ve 4'dür. O zaman biz mənfi 7 x y'yi mənfi 3 x y'yi mənfi 4 x y'yi parçalayalım. X kvadratı minus 3 x y'yi minus 4 x y'yi plus 12 y'yi kvadratı. Birinci hədədən ikinci hədədi, üçüncü hədədən dördüncü hədədi qruplaşdıram. X kvadratı minus 3xy'dən x'i mötərizə xaricdən çıxarsam x minus 3y. Üçüncü və dördüncü hədədlərdən bax, birinci mənfi a plus b gəlirsə yadda saxlayın. Burada mənfi 1'i, yəni mənfini mötərizə xaricdən çıxardım və mötərizə axındakı işarələr əksinə dəyişəcək. Mənfi 4xy plus 12y kvadratını mənfi 4y mötərizə xaricdən çıxardıram. İşarə dəyişəcək. Mənfi 4 ve y'den müsbət x kalacak. Müsbət 12, müsbət buradaki işarə çıxma olacak. 12'den 4 çıxartdım. 3 kalır ve y kalır. Yani x minus 3 y. Bir de x minus 3 y mötərizə xaricdən çıxarsam x minus 4 y kalacak.
Gəlin, indi isə tələbə qəbulunun istifadə elədiyi bir misala baxalım. Demək, nümunədir. Tələbə qəbuluna dimə düşmüş bir nümunədir. Deyir ki, Euler-Venn diagramında Euler-Venn diagramında x'in kubu plus 2x kvadrat minus 9x minus 18 ve x kvadrat plus mx plus 10 çox hədlərinin vurğuları uygun olarak A ve B çokluklarında verilir. A ve B çokluklarında verilir. Soruşur A'nı, S'ni ve M'i tapın. Euler-Venn diagramında bu şekilde bize verilir. A'dır, bu da B'dir. Bura x minus 3 yazıp, bura x minus 3 yazıp, bura x plus S yazıp, burada x plus A yaz. Gelin misal haline geçeyim. Bize iki tane çok adlı verilir. O iki çok adlıdan biri tam olarak meyalımdır. X'in kubu düz 2x kvadratı çıkart 9 x çıkart 18. Bunu gruplarına ayırın. Birinci ile ikinci, üçüncü ile dördüncü gruplarsam x kvadratını çıkarsam x plus 2. Üçüncü ve dördüncü adlarda menfi 9 müötereze karşı çıkarsam x plus 2. Buradan da x plus 2'ni müötereze karşı çıkarsam x kvadratı çıkart 9 alınır ki x plus 2 var. X kare çıkart 9. X minus 3. X plus 3 demek. Bunlar A. Bunlar demek A'da qeyd olunub hamısı. Bakın bunların hamısı A'da qeyd olunub. O zaman dikkatle baksaz. Dikkatle baksaz. X minus 3 var. X plus 3 var. Demek ki mütləq şəkildə bu üçüncü vurğu. Bu var, bu var. Bu x plus 2 olmalı. Bak üstünde ne yazıram? Bu x plus 2 olmalı. Demek C'miz nəqdi nə oldu? 2 oldu. Çünkü x plus 2, x plus 3 ise demek C'miz oldu 2. Keçdik. Artıq B ikinci çox ədinin x kvadratı plus mx plus 10 çox ədisinin vurğularından birini tapmış oldu. Vurğularından biri nədir? X plus 2'dir. Vurğularından biri x plus 2 imiş bunun. O zaman gəlin bunu digər vurğunu tapalım. Ve sonra da m'i tapalım. X kvadrat plus mx plus 10'un vurğularından biri x plus 2'dir. X plus 2'dir. Demek köklerinden biri x beraberdir mənfi 2'dir. Vurğu x plus 2 ise kökü de mənfi 2'dir. O zaman bir teorimine göre kökleri cəmi mənfime beraberdir. Kökleri hasılı ise ona beraberdir. Bir kökü mənfi 2 olduğuna göre ikinci kökü mənfi 5 eləyəcəkdir. Onu mənfi 2'ye bölündür. Kökü mənfi 2 ise onda vurgu da x plus 5 eləyəcək. Eğer kök mənfi ise vurgu da x plus 5. Demek bu x plus 5 vurguymuş. Başka türlü A'mızın 5 olduğunu tapdıq. Kökləri cəmi mənfi m olduğuna göre bir kök mənfi 2'dir, bir kök de mənfi 5'dir. Beraber mənfi m ile demek ki m'imiz ne olacaktır? 7 olacaktır. M'i de biz 7 tapmış olduk. Növbəti 5.6 başlığında görüşənədək.